Salam hörmətli izləyicilər, bugün təzə bazara gəlmişik, sizlər üçün çəkilişlər eləyəcəyik. Videonun sona qədər izləyin, balıq videosuna baxan çox azdır. Hal-hazırda öz fikrinizi də video sonlandıranda fikrinizi yazın, başlayanda da video baxmağa bəyənin ki, sonra yadınızdan çıxır. Çəkirik, sizlər üçün qiymətləri soruşaq. Qardaş, qiymətlər neçədir bu betalardan? Betaların qiyməti cütü 10 manat. Cütü 10 manata. Amma bu birisilər skalar ilə. Skalarla 2 manat. 2 manatdan. Bu, ternesiyalar? Ternesiyalar 1 manatdan. Meçilas 1 manat. Tarakatum 2 manat. 2 manata. 4 manata. Amsitrus 5 manat. 5 manata. Karidoros cütü 10 manat. 10 manat. Papagaya cütü 15 manat. 15 manat. Ha qardaş, mənim yox. Salam, belə artırıb satsan, sən nömrəni deyə bilərsən. 0-50. 0 bu qardaşındır, bu qardaşın özündə göstərək. Ha. 55, 233, 09, 09, 79. 79. Bazar olsun qardaş. Ünvan hardadır belə bir cavab almaq istəyənlər zədə? Nərman oldu. Bazar olsun. Yaxşı, bazar olsun. Sağ ol. Salam mələkim qardaş, hoş gəlmişsiniz. Deməli qardaş, bunlar jimcurcunu quran ilərdir. Bir dənəsi 5 manat. 5 manat. Bunlar 5 manat. Bu xrom istərdir. Bunlar 5 manatdır. Bunlar 5 manatdır. Həmin jimcurcu quran ilərində balacaları var, onlar 1 manatdır. Ondan, bundan balacalardır. Bu mələk balıqları da 1 manatdır. Bu mələk balıqları 2 manatdır, ölçüyə görədir. Minorlar var orada. Onlar. Minorlar. Onlar 10 manat. Miçinozlar 2 manat. 2 manat. Böyük miçinozlar 5 manat. 5 manat. Limyalar da 5 manat. Sonra bunlar antitruslar. Kırmızı antitrus deyirlər bunlara. Onların biri 2 manatdır. 2 manat. Kalidorus aranjlar var orada. Rənglilər var, görürsünüz. Aşağıda. Aşağıda. Ha. Onlar 3 manatdır. Şterbalar da 3 manatdır. Bu yuxarıdakı yuxarıdakı miçinozlardır. Böyük şeylər var, qaralar. Valiferiya dolar 10 manatdır bir dənəsi. O birisi miçinozlar da 5 manat. 5 manat. Burada da gözəllər var. Bunlar kardinallardır qardaş. Bu kardinallar 2 manatdır. 2 manatdan. Bu petşoklar 5 dolar. 5 dolar. Hə, biri 10 manatdır. 5-ə də var, 10-a da var. Bunlar 2 manatdır, limyalardır. Limyalar. Qubbilər də 2 manatdır. Çox gözəl qubbilərdir bunlar. Qubb qırmızı oldu. Hələ bunlar balacadırlar. Miçinozlar da 2 manatdır. Mollilər 3 manatdır, yanındakı mollilər. Sonra bu delfinlər super delfinlərdir. Ölçüləri də çox gözəldir. Bunların biri 15 manatdır. Aşağıda klonlar var. Botse klonlular. Olan biri 25 manatdır. Deməli, bunlar lastiçka deyirlər də bunlara. Bunlar lastiçkalar 2 manatdır. Qubbilər bunlar 5 manatdır. Bir dənəsi antitruslar 3 manat. 3 manat. Bunlar da qarışıqdır. Qubbi də var. Bunlar 1 manatdır bunların hamısı. 1 manatdan. Bəli. Açım nömrə də deyirsən. Deməli, qardaş, yerimiz Əhmədli Nargilə kafesinin arxası. 070 313 0081. Yəni buranın ünvanı yoxdur. Bura öz ünvanı. Ha, öz ünvanı dedim. Əhmədli Nargilə kafesi. Qardaş, biz orada, yəni bazar günündən başqa bütün günlər oluruq. Fərq eləmir. Sağım gəlməmişdən qabaq müştərilə əlaqə saxlasın. Amma burada Təbriz küçəsi Çapayenindən kəsişmədədir. Qarçoyuna Qarabağ qəsinsasının yeri. İndi Yevrohom gedir bura. Ha, işte. Sağ ol, Əsrəm. Dəyməz qardaş, dəyməz. Çox sağ ol. Salam əleyküm. Əleyküm salam. Qardaşsız ay qardaş, sizi gözləməkdən gözümüzün kökü sarılır. Əlimizdən gəldiyi qədər çalışırıq ki, gələk. Deməli. Buyur qardaş, qiymətdə tanış elə, gözəl ətrafında məlumat verir. Mən Nayika gölünün balıqları, lilupilər və yozaxromistlər, neolamprologuslar. Qiymətləri 5 manat. 5 manat. Bunları hansı balıqlarını bir yerdə saxlamaq olar? Bax işdiklərdir, əziz qardaşım. Yəni öz xarakteri, özünə məxsus temperamenti olan balıqlardır. Özlərinə akvariumda bir yer seçirlər, orada da yaşayırlar. Aha, bunlar. Bunlar. Tanganyika gölü. Amma Malavi gölü.
Deməli, Malavi gölü hər yerdə üzürlər. Suyun həm aşağı, həm yuxarı, həm orta hissəsində. Bunlar neçə idi? Onlar 1 manat. 1 manatdan. Bəli. Orada da xromis balonlardır, onlar da məni şey Afrikadır, Kongo gölü. Onların da qiyməti 1 manat. 1 manat. Hə, bu Malakit kupilərdir. Moskov bu deyilən, həmin o. Məşhurdur, axır ki Azərbaycanda. Qiymətləri 3 manatdır. Göy, dərbəşdikcə fərqli. Bəli, erkəklər tünd olanlardır, dişilərsə. Qarınları olanlardır. Dişilərin rənglər ancaq quyruqlarında. Rənglər quyruqlarında. Bəli. Burada da deməli, İspan qupiləridir. Bir də full red qılınc quyruqlar. Qılınc quyruqların qiymətləri 2 manatdır. İspan qupilərində qiyməti 2 manatdır. 2 manatdır. Malakitlər 3 manatdır. Topdan satışa aid deyil təbii ki. Bu mübariz qardaşımızın akvariumudur, qeyri-adi növlər. Bəli, qeyri-adi betdalar. Balıqlar, bəli. Bu xarası sinifində olan balıqdır. Adını özü deyər sizə Allah qoysa az sonra. Betdalar. Betdalardır, bəli. Erkək betdalardır. Sonra burada qeyri-adi Mickey Mouse. Peseliyalar var, superli, var rənglər var. Bəli, betalar hamısı yerli artımdır. Qiymətləri 2-3 manat. Topdan əlbəttə ki, qiymət daha aşağıdır. Bu, Barbus Schuberta. Bunlar. Bəli, nadir növdür. Bəli, Barbuslara aiddir. Kartişlilər sinifinə aiddir. Sürü halında üzürlər. Çox olanda təbii ki, daha gözəl görsən. Bu, qara tetradır. Karalevskaya tetradırlar. Kral tetrası. Hamısı bitki akvariumlardır, bunlar nəzərdə tutulub. Xarasın sinifi ümumiyyətcə bitki akvariumlardır. Verim mikrofonu, özü danışsın. Mən özüm yaşayıram Melisa Park'da. Deməli, nömrəm 055-530-5995. Sağ olun, var ol. Allah razı olsun səndən. Mübariz qardaşın yanında. Salam, aleyküm. Aleyküm, salam qardaş. Zərbaz tür qüruqlar bu aylılardır. 3 manat. 3 manat. Nanastomuslar 350-dir. Suyun evzən mini balıqları da alacaq. İşnova barbusdur, 2.50-dir. 2.50-dir. Kardaş şterbalar 4 manatdır. 4 manat. Ramrezi balacalar var burada. 15'e 10'adır. Sadələr bunlar 15-10 manatdır da. Göylərə baxadır, o bizlər 8'e. Sonra Karadoras bronzlar 2 manatdır. 2 manat. İran terinalardır bunlar. 4 manatdır. 4 manatdır. Radastomus 3.50'dir, saynası olmayarak kıymeti 3.50'dir. 3.50'dir. Kırmızı neonlar 3 manattır. 3 manat. Flamenalar da 3 manattır. 3 manat. Yukarıda da eyni minorlar da 3 manat. Daha o kıymeti biraz aşağıdır. Piranilerde 15 manat. 15 manat. Drakon endiler bir şeylerdir. 15 manattır. Senegallar da Drakonlar. 10 manattır. Agnosu da Agarası da. Perolar da 12 manatdır. Mayengano 4 manat 50 qəpikdir. Limoniklər də 4 manatdır. 4 manat. Betdalarda fərqli rənglər 15 manatdır. Hər növ betdalarda yerli altında. Yerli də var, gəlmə də. Gəlmə də var da. Nömrə deyəsən də 055-252-5383. 5383. Bunun harda olur sizdə bir də anlatsın. Yeni Yasamaldır, bizim marketin arxasında. Yap. Bazar olsun hədə. Sağ olun. Sağ olun. Əla, akvariumun arxa rəngi də yam yaşıl, ışıqlar da hər yerində əla. Bitkilər. Təzə bazarda yana olur, pastı yanında belə gözəlliklər olur. Bazar olsun da. Salam əziz izləyicilər. Salam. Hamınızı xoş gördük. Bu gördüklərimiz xırşiklərdir, göy pindanilər. Qiyməti 3 manatdır. 3 manat, aha. Mikronozlardır bunlar, berlinskilər. Sürsevər balıqlardır. Bunlar da 3 manatdır. Neonlardır, fosfor neonlar. Qiyməti 1 manatdır. İl antitruslardır, antitruslar 10 manatdır. Mikronozlardır. Sürü sever balıklardı. Bunlar ne içeri? 3 manattı. 3 manat. Bunlar? Balon promislerdi bunlar. İlbizler 1 manattı. Balon promisler ise 2 manattı. 2 manattı. Bunlar da sizin değil mi? Bəli, bəli. Bunlar da xərçənglərdir.
Qiyməti 2 manatdır. 2 manat. Bununla balıq olan akvaryuma bırakmaq olur. Xeşik balıqlarına yaşamaq olur. Yəni bırakmaq olur. Nömrəni deysən? Ünvanımız Şamaxınka Qızıltacın yanı. Əlaqə nömrəmiz 070-863-9490. Yaxşı, pazar olsun. Çox sağ olun, minnətdaram. Bu da canlı yemdir da belə deyim. Balıqlara demək olar ki, bu çox xeyri var da balıqlara. Bəli, bəli, balıqların inkişafı üçün çox xeyridir. Elxan qardaşın yanındayıq. İndi yemlərin qiymətində deyək, bir su arxada gördükləriniz də Elxan qardaşa məxsusdur. Nə istəsəz nömrəsi də olacaq. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Yeni yemlərimizi sizə göstərmək istəyirəm. Artıq izləyicilər mənim yemlərimi tanıyırlar artıq. Bu təzə gələn yemimizdir. Otla, ürəklə qaçırmaq. Vəhşi balıqlara və sakit iri balıqlar üçün məsləhətdir. Protein tərkibindədir, tərkibində enerjiləri var, digərləri var. Yeni gələn yemlərimizlər üçün. Böyük şəkilini götürün zəhmət olmasa. Böyük çıxırtlar üçün, trafizlar üçündür, böyük balıqlar üçündür. Çıxırt yemləridir. Sonra enerji yemlərimiz var, yeni gələnlər. Digər yemimiz var. Kras şapskalar üçündür, qızıl balıqlar üçündür. Gələn yemlərin tərkibində otdur, bir də vitamin C-dir. Digər ciyər yemlərimiz, indi siz buradan başlamışsınız, yəni buradan mən bir-bir izah edirəm. Xeyirlətdir, maşallah, yemin də növü çoxdur. Yeni yemimiz gəlib, bizim qızıl balıqlar üçün, bir də ki, böyük balıqlar üçün. Bu tərkibində otlar, ətlər tərkibindədir. Digər yemlərimiz gəlib, yeni yemlərimiz gəlib, petşoplar üçün, belə deyək, horuz balığı üçün yemlərimiz gəlib. Sırf olaraq, onların öz yemləri, şəkili var, orada şəkilini götürün. Qızıl balıqlar, betdalar üçün, digər sonra yemlərimiz gəlib, bu da yeni yem tərkibində ciyərdir, ət tərkiblidir. Əsas onlar inkişafın. Digər yemlərimiz ən belə deyək, öndə gedən yemlərimiz bunlardır. Bu balıqların rəngləri özlərində qalsın deyə. Ən gözəl rəng üçün rubindir. Klientlər də alanda ən güclü rəng üçün rubindir. Tərkibində 90% rəngdir, 10% yemdir. Bu rənglərin özündə saxlayır. Bəli, bəli, ən güclü budur. Yəni bundan o tərəfəsi yoxdur rəng üçün. Bir də ki, mirinlər üçün və bir də balaca xişiklər üçün məsləhət görəcəyim deyim, ən gözəl budur. Şəkilini götürün ömrüsünə. Tetramin qramdır. Tərkibində 5 sür yem var. 5 sür yem, qarışıq yem var, bəli. Ümumiyyə olar ki, öndə gedəndir sakit balıqlar üçün. Vitamin C-lərdir, sonra diskuslardır. Ən belə deyək də, aktual olan, ən çox mövzu olan yem diskus yemdir. Amma xahiş edirəm, bu yemi çox verməyin, suyquz bulanmağına səbəb olaraq budur. Yəni, gəlin məsləhət verəcəm sizə, nəcür, necə qayda vermək lazımdır. Ondan sonra sizin suyquzda bulanmayacaq. Bunlar nədir bəs? Bunlar ciyər yemlərdir, dibə düşənlərdir, razmeri. Bir tetra var burada, polşan yemidir daha doğrusu. Proteindir, 90% proteindir. Artemiyadan da dili yemləndir, güclüdür. Siz bura bağlarsın, bunu ön götürün. Bu demək olar ki, ən güclü böyüdən yemdir. Balıqlar. Sonra tabletka yemlərimiz var, onları göstərim sizə. Tabletka yemlər nə işə yarar? Yəni bir yerə gedəndə... Bir yerə getdiniz, məsəl üçün, 3 günlük, 5 günlük. 3 günlük, 5 günlük getdiniz, məsələn, 36% bunu yapışdırırız şəyə, məsəl üçün. Onun ən bağlı üçün 4 dənə yapışdırırız, 3 gün edə bilərsiniz. O tərkibli, krivetkalı, vitaminli, sarımsaqlı, tərəvəzli, bu cürdür. Sonra qab yemlərimiz var, məsəl üçün. Bundan nə rol oynayır? Bunlar tıspağı yemləri var, bala yemləri var, qab şəklində gəlir, belə deyək. Demiz, böyük qabların xırda qab şəklində gələn yemləri. Qablaşdırılmış bəzi. Sonra paska yemlərdir, biz klientlərdir ki, biz paska yemlərdir, siri balaca az olsun, biz bunlardan yutak edirik. Artemiyalarımız var, məsəl üçün. Hazır duzla qaşıq artemiyadır. 18 qramdır, 4 manatdır. Hazır duzla qaşıq. Suya qoyduz, kompresor qoşuz, suya işləyəcək. Belə böyük paska yemlərimiz də var. Qızıl balıqlar üçün, koyalar üçün. Huzurunda var. Bir də ki, əsas olaraq dip balıqları üçün krivetka, xərçəng, yox burada, bunu baxın, bir də zəhmət olmasa. Krivetkadır, xərçəngdir, dip balıqlar ən unikal, ən güclü olaraq bu yemlər götürülür. Tərkibində baxın, vitamin C-lər var, tərəvəzlər var, enerji var, mixdir. Yəni, ən gözəli budur. Almaniyanındır, güclü üründür, məsləhətdir. Qız, nömrə deysən? 055-644-67-51 Elxan. Elxan abi. Nə lazım oldu? Ünvanımız Qarayevdə, bir də Razindədir. Hə, yaxşı, bazar olsun, evə. Sağ olun, təşəkkür. Sağ olun, sağ olun.